Çəkirəm ha. Hə? Hə? Ay, çəkirsən mi? Çəkirəm Ayqan. Salam, hər vaxtınız xeyir olsun. Dəyərli izləyicilər, 70 min manatı belə bir gözəl açıq balkonlu ev. 3 otaqlı ev. Abşeron rayonunun Məhəmmədi qəsəbəsində, 2 sot torpaq sahəsində, mərkəzi kanalizasiyası, 100 kvadratlıq evdir, kanallar, 24 saat, betonu kəməri, hamısı öz qaydasında. 3 otaqlıdır, dəyərli izləyicilər, paket kupçadır, torpağın da yerin də kupçası 70 min manatla satışa çıxır. Real müştərilərimizə endirim də olacaq inşallah. Gəl evi də çəkək. 8 daş kürsülüdür evimiz. Açmaq olar buranı? Əsaslar gəlir. Bax, bura mətbəxdir. Gördüyünüz kimi geniş mətbəx. Mətbəxdən də terasa çıxmağa yerimiz var. Bəli. Çək o birisi otaqları da çək. Bunu da açmaq olar usta. Əsas. Qoyacaq. Bura qonaq otağıdır. Bura yataq otağıdır. Və buradakı üçüncü yataq otağı. Hamam sanuzerdir. Hamam sanuzerdə yəni kabinka da qoya bilərsiniz. Çünki onun üçün də yer nəzərdə tutulub burada. Usta üzürü sayda. Dəyərli izləyicilər, səhifəmdə nömrəm qeyd olunub. Sizə şifahi nömrəmi də deyəcəm 055 678 85 58 nömrəsi ilə buyurub əlaqə saxlaya bilərsiniz. Çox sağ olun, Allaha əmanət olun. Səhifəmdə evlər çoxdur. Hər cür evlərimiz var. Əmlak 052. Video baxış keçirən zamanda bir dənə sola fırladırsınız. Yəni bütün evlər hamısı orada çıxır. Səhifəyə birbaşa daxil ola bilirsiniz.